Ukrayna silahlı qüvvələri Xarkov vilayətində hücuma keçərək işğalcı Rus ordusunu dövlət sərhəddinə tərəf getməyə məcbur edir. Bu barədə Ukrayna mətbuatı məlumat verib. Ukrayna rəsmilərinin məlumatına görə geri çəkilən Rus ordusu yenidən hücuma keçmək üçün Xarkov vilayətinin Barvenkovo və Slavyansk istiqamətində qoşun toplayır. Qeyd edək ki, son günlər Ukrayna ordusu Xarkov vilayətində bütün cəbhə boyu hücuma keçib və bir neçə yaşayış məntəqəsini azad edib.